Reala baxırsınız. Real ise sizə Azərbaycanın qədim kəndlərindən biri sayılan Xocavəndin Tux kəndindən baxır. Tux kəndi 1991-ci ilin oktyabrın 30-dan 31-nə keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. Lakin 2020-ci ilin noyabrın 9-unda kənd Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad edildi və bizim bugün Tux kəndinə gəlməkdə əsas məqsədimiz məhz buradakı Alban kilisələrini Alban Udi icması ilə bərabər ziyarət etməkdir və hazırda bizim yanımızda Alban Udi icmasının sədri Robert Mobili var. Robert müəllim, xoş gördük sizi. Zəhmət olmasa, ümumiyyən səfər haqqında bizə məlumat verərdiniz və müqəddəs Yohan kilisəsi haqqında fikirlərinizi bölüşərdiniz. Çox sağ olun. Bu deməli bizim birinci səfərimiz deyil. Alban Udi xristiyan icması işğaldan azad olmuş ərazilərdə bir neçə səfərimiz olubdur, ziyarətimiz olubdur. Xüsusilə birinci biz Kəlbəcərdə Xudavəng Manastır kompleksini ziyarət elədik. Sonra biz getdik, deməli, ən müqəddəs yerimiz olan Laçında Ağoğlan məbədinə. Sonra bu yaxınlıqda Şeyx Həzrətlərinin təşkil olunmuş, demək, Ağdamda biz olduq. O da dini abidələrlə bağlı cümə məsciddə olduq. Demək istəyirəm ki, bizim icmanın birinci dəfə deyil bu ziyarətimiz. Ən maraqlı odur ki, biz hər dəfə gələndə hər bir Qarabağ, deməli, ərazisində biz erməni vandalizmi görürük, erməni saxtalaşımı görürük. Xüsusilə dini abidələrlə bağlı, kilisələrlə bağlı, burada olan deməli İslamla bağlı bütün mədəni irsimiz, tariximiz bir tərəfdən silinib, Alban mədəni irsi saxtalaşdırıb və bugün də biz Tux kəndində birinci dəfədir biz səfərdəyiz. Çox, Tux çox gözəl bir yerdir, çox gözəl də bugün hava var burada və bizim duamız birinci sözsüz bizim. Həmişə bu işğaldan azad olan bizim Azərbaycan əskəri, şəhidlərimiz onu yada saldıq və Azərbaycan xalqına dua elədik. Azərbaycan xalqın gözəl bir prezidentimiz onu dua elədik ki, bu gözəl bir deməli Qarabağ torpağı erməni işğaldan, erməni deməli nə tərdimi faşizm elementlərdən bugün işğaldan azad oldu və Qarabağda tarixi həqiqət bərpa olundu, bərpa olunur və bu məbədlərdə, bu kilisələrdə bərpa olunacaq və mən burada xüsusilə qeyd eləmək istəyirəm ki, Cənab Prezident deməli bu məbəddən çıxanda dedi, çox gözəl söz dedi, bizim icmaya görə söz dedi ki, bu Alban kilisəsidir, Alban məbədidir və bizim də deməli Udi qardaşlar bura ziyarət edirik. Demək istəyirəm ki, açıq deməli bu indi mesajdan deyə bilərəm ki, biz gəldik bura, ziyarət elədik və bu irs, bu Alban kilisələr mövcud olan həm Azərbaycanın bütün ərazilərdə, həm Qarabağda olan, işğaldan azad olmuş ərazilərdə bu kilisələr birbaşa Alban həvarilər müstəqil kilisəsinin varisi olan Alban kilisələrdir. Bu kilisələr erməni kilisəsinin heç bir bağlantısı yox. Sadəcə Azərbaycan xalqın tolerantlığını istifadə edib. Deməli 19-cu əsrdə burada özü üçün kök salıb ermənilər həmən kilisələrə ziyarət elə-elə erməniləşdiriblər, saxtalaşdırıblar. Bu bugün biz Müqəddəs Yohan kilisəsini çox gözəl deməli açıq gözlə biz baxa bilərik. Kilisənin heç uzağa getməklə mən ətrafı baxa bilməmişəm. Deməli, burada deməli, dınar ağası deməli, burada bərpa iş aparanda həmən o deməli zəng gülləsini dəyişdiriblər, təzə bir güllə qoyublar. Hansı elementlər, indi onun gözəl bizim ixtisasçılarımız var, memarlar var, onu təsdiq edəcəklər ki, bunların o saxtalaşma elementləri həm simvollarda, həm elementlərdə, həm deməli kilisənin öz quruluşunda. Demək istəyirəm ki, bu orada olan kilisələr erməni kilisəsindən bağlıcı yoxdur. Sadəcə o həmən Alban kilisələr erməniləşdiriblər. Bugün reallıq budadır. Biz bugün gəlmişik bu ziyarət eləmək, gələcəkdə burada bayramlar keçirəcək, Pasxa bayramı keçirəcək, imkan daxilində bunları bizim icma gələcək, ziyarət eləyəcək. Mən inanıram ki, Cənab Prezidentin sözü ilə burada olan mədəni irslər, burada olan kilisələr bərpa olacaq və Azərbaycanda gözəl şərait və Azərbaycan çox millətli, çox konfesiyalı bir ölkədir. Burada olan demək, xalqların millətləri gücü biz gördük 44 günlük müharibədə o işğaldan azad olan hər bir vətəndaş müqəddəs Qarabağ torpağı deməli erməni işğalçılığından azad edəcək. Bugün Qarabağ gözəldir, Qarabağ bizim vətənimizdir. Yaşasın bizim Azərbaycan, yaşasın bizim Azərbaycan, Azərbaycan Qarabağ Azərbaycandır. Təşəkkür edirəm Robert müəllim. Xatırlaq ki, bizimlə canlı bağlantıda olan həm söhbətimiz Alban Udi xristiyan icmasının rəhbəri Robert Mobili idi və biz bugünə real televiziyası olaraq Xocavəndin Tux kəndində yerləşən Müqəddəs Yohanna kilisəsinə
gəlmişik və bura gəlişimizdə əsas məqsəd kilsənin ziyarəti ilə bağlıdır və məhz həm söhbətimizin də dediklərindən məlum olur ki, ermənilər yenə də gəldim, gördüm, mənimsədim ideologiyasına sadiq qalıblar və kilsədə olan bəzi elementləri saxtalaşdıraraq sanki öz adlarına çıxarmaq istəyiblər. Real izləməkdə davam edin, kilsə haqqında ətraflı məlumatı növbəti saatlarda təqdim edəcəyik.